Topu kazana bilmedi Ahmet Aysa'ya. Sabah hücumu kapıya doğru zerbe ve 5-0. 5-ci gol kəpəzin qapısından keçir. Fərqlənən futbolçu isə oyuna ikincisi də daxil olan Namiq Ələskərov idi. Sabahın heyətində fərqlənməyi bacarır. 5-ci top vuraraq. Baxırıq indi təkrarına. Namiq çevrildi, başını qaldırdı. Ürətlə gəlir Sabah. Yenə Kaşuk qəbul edir mərkəzdə. Cərmə meydan üstündə artıq 2 futbolçu var. Ötürmə Volkov. Geriye. Zərbə qapı istiqamətində və top qapıdadır. Sabah Sabahçır çox şən başladı bu qarşılaşma. Əla hücum çox rahat gəldi cərmə meydançasına Sabah. Bu da Volkov topu qəbul etdi. İmkan verdi Şamaxı futbolçuları. Sadəcə qərarlaşdılar. 6 futbolçu var idi cərmə meydançasında ama bütün bu paslaşma prosesinə heç bir mani yaratmadılar. Bu da fikir verin Volkov necə qəbul etdi və müdafiəçi nə qədər ondan aralı idi. Volkov ötürməsini etdi. Arxası qapıya. Və Sebalios burada artıq öz texnikasını göstərdi. Əla fırlatdı topu tora. Letiç'a yaxşı ötürmə etdi. Letiç. Nuriyev. Uzaq küncə. Birbaşa qapıya və möhtəşəm bir gol. Anatoli Nuriyevda. Əla bir gol. Letiç'in ötürməsi və Anatoli Nuriyevin zərbəsinə fikir verin. Başını qaldırdı, baxdı və düz uzaq 9-luğa topu zərgər dəqiqliyi ilə yönəldir. Və hesab 5-0 olur. İndi cərmə zərbəsini yerinə yetirmək olan Cristian Da Silva və Afta Kaşuk hakimi disərsəndi. Kaşuk'un qapıya doğru zərbəsi və gol! Alexi Kaşuk! Mükemmel yerine getirir cərmə zərbəsi. Canlı sənd üzerinden Ukraynalı futbolcu ve Kaşuk. Baxaq bir daha tekrara. Canlı sənd üzerinden topu kapıya gönderir. Aydın Bayramov hiç de bilmedi. 36. dakika hesap. 2-0 sabahın xeyrinə olur. Alexey Kaşuk'un goluyla. Yine İsayev ötürmə kapı karşısına. Zərbə olacaq mı? Var zərbə və ikinci gol! 76-cı dəqiqə yenə Mikels! Yenə Mikels 2-0 olur hesab! Bir daha baxaq episodun təkrarına fikir verin. Uzaq künc və bu dəfə Qugeşaşvili çata bilmədi. Mikels bundan əvvəl...